Oruz Abdurrahman Zülfikaroğlu. Ailədə 3 nəfərik. Anam, atam və mən. Ha, hal-hazırda kamera üzrə işləyirəm, yəni kameraman kimi. Dostlar arasında bəzən hər zaman Rəhman deyirlər. Bəzən də yəni öz aramızda, yəni belə desə, yəni gülməli fasonda çıxmasa da, yəni pəlakə kimi də səslənirlər. Hərdən biri yəni deyənlər olub ki, yəni bu sənətsizlik deyil, yəni başqa bir sənətdən yəni istifadə edin və ona yönəlin. Amma mən demişəm ki, hər zamanki kimi bu sənət yəni mənlikdir, mənlik də olmasa da, yəni mənlik olacaqdır. Komp mən bildiyimə görə kompüterə deyirlər, yəni kompüter üzrə olan bir şeydir. Bəli, sənətimiz bundan bağlıdır. Yəni o yana bu yana qaçmaq deməzdim mən buna düzü açığı. Bu üçün yəni sənətimizlə bağlı olduğu üçün yəni öz işimiz üçün işimizi görürük. Baxır kimə? İnanmıram ki bu belə olar və məni təkərə salalar bunları. Məncə ciddilik tək olanıyor, hər kəsin yaraşırıdır. Yəni bu həyatda gülmək lazımdır. Belə desək ki, yəni ciddilik də əsas önəm daşıyır. Yəni, hər zaman ciddi olmasa da, yəni ciddilik tələb edən həyatdır bu həyat. Öncədən romantik, qısqanc, özünə baxımlı olmalı, yəni geyiminə fikir verməli. Xanımlardan çox xoşum gəlir. Yəni özüm də qısqanc olduğum və romantik olduğum üçün istəyirdim ki, gələcəkdə həyat qurduğum və yəni həyat yoldaşım da mənim dediyim kimi romantik və qısqanc xanımlardan olardı. Sənətdə irəli getmək və Azərbaycanda birinci növbədə olmaq istəyir. Qırmızı yaşıl sarı, Bakının işıqları. Facebook, WhatsApp və Instagram. Xeyr. Bəli, yığmışam. Yəni butulka yığıb maraqla almışam şapatı. Hər şey özü ilə fəxr edir, mən də həmçinin özüm ilə fəxr edirəm. Hər şey öz şəhərini təmiz saxlasa gözəl olar. Mən də demək istəyərdim ki, biz də öz şəhərimizi, Gəncəmizi təmiz saxlasa çox gözəl olar. Tacir İslam. Əlbəttə, hər şey öz sənətini sevdiyi kimi, biz də öz sənətimizi sevirik. Göy qırmızı yaşıl. Kimsəyi dinlemedim. Yalnızlığın dibini gördüm. Xeyr. Orada demlendim. Şəki Pedagoji Kollecində. Ən sevdiyim sual bu oldu ki, ona uşaq vaxtı, uşaqlığınızda butulka yığıbsınız mı? Bu sualı. Sonra öz minnətdarımı Arzu Production-a bildirirəm. Əlbəttə sənətimizi çox sevirik. Facebook. Facebook. Ora-bura qaçma. Ora-bura qaçma nə idi? Bu haradan çıxdı? Salam verməyi sevmirəm. Nə idi? Salam verməyi sevməmək olar. Bu sual yox idi. Bu haradan çıxdı?
Yaxşı, əbəsin indi adamla nə qədər məzələnmək olar? Məzələnmək olar. Necə görsəndin, şirinəm? Yaxşı, yaxşı, çəkəyəcəm.